UEFA Konferans Ligasının ikinci təsnifat mərhələsinin cavab görüşündə Sumqayıt klubu Çukariçkini qəbul edib. Xatırladaq ki, komandalar arasında Serbiyadakı ilk maç qolsuz bərabərliklə yekunlaşmışdı. Cavab oyununa qonaqlar yaxşı hazırlaşıblar. Artıq 10-cu dəqiqədə İbrahimə Endiaye Çukariçkini irəli çıxarıb. 1-0. Çox keçməmiş Marko Doçiç fərqi 2-yə yüksəldib. Fasiləyə qədər Sumqayıtın hücumları nəticə verməyib. İkinci yarıda təmsilçimiz təzyiqi daha da artırıb. Lakin məğlubiyyətdən qurtulmaq mümkün olmayıb. Serbiya klubu sərfəli nəticəni qoruya bilib. Qarşılaşma Çukariçkinin 2-0 hesablı qələbəsi ilə yekunlaşıb. Beləliklə 2 oyunun yekununa görə Uduzan Sumqayıt komandası Avrokuboklarla vidalaşıb.